Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Sabah Ağcabədi, Beyləqan, Füzuli rayonlarının qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Sferaz bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azəriqaz İstehsalat Birliyinə istinadən xəbər verir. Bildirilir ki, Ağdam-Hindar-Ağcabədi avtomobil yolunun genişləndirilməsi ilə əlaqədar qaz ixrac idarəsinə məxsus Bərdə-Ağcabədi yüksək təzyiqli magistral qaz kəmərinin yenidən qurulmuş yol keçidində yeni çəkilmiş yüksək təzyiqli qaz kəmərinin qaz nəqli sisteminə birləşdirilməsi ilə bağlı. Dekabrın 26-da saat 08:00-dan itibarən işlər başa çatana dək Ağcabədi qaz paylayıcı stansiyadan və həmin gün saat 09:00-dan itibarən isə işlər başa çatana dək Beyləqan. Allah yarlı Əhməd Bəyli, Horadis qıslərdən Azagrotaxıl MMC və Füzuli diagnostika ölçü qovşaqlarından qaz təchizatının dayandırılması planlaşdırılır. Təmir işləri aparılan müddətdə Ağcabədi, Beyləqan, Füzuli rayonlarının qaz təchizatında müvəqqəti fasilə yaranacaq.